Bu meyxanamız Bryanskidə yaşayan Elturanın adından atası rəhmətli Həcz Aməddinə həsr olunur. Məstə də samaza gəlin bir yan iski uşaqları, düz olun taraza gəlin bir yan iski uşaqları, oruza namaza gəlin bir yan iski uşaqları. Həcz Aməddinə edən məsləhətin vaxtı çatıb, Həcz Aməddinə edən məsləhətin vaxtı çatıb. İmanlı insan özün təslim eyliyər Allaha, düz ağ getmək istəyirsə həmən o dərgaha. Tut oruc qıl namazını, çünki ümid yox sabaha. Hətta vacibdir bu həc ziyarətin vaxtı çatıb, hətta vacibdir bu həc ziyarətin vaxtı çatıb. Bəsdi keyf eylədiniz ibadətin vaxtı çatıb, bəsdi keyf eylədiniz ibadətin vaxtı çatıb. Aşşarda edir düşünmədən qəbahəti, bəlkə dərk eyləmir Allah edir nəzarəti. Axı görsənir bizə qiyamətin əlaməti, yəqin ki vaxt azalıb qiyamətin vaxtı çatıb, yəqin ki vaxt azalıb qiyamətin vaxtı çatıb. Allah öz bəndəsinin dərdinə əncam eləyir, mömin öz nəfsini öz iştahını ram eləyir. Namazın verdiği həz insanı aram eləyir. Elturan mənəvi istirahətin vaxtı çatıb, Elturan mənəvi istirahətin vaxtı çatıb. Bəsdi keyf eylədiniz ibadətin vaxtı çatıb, bəsdi keyf eylədiniz ibadətin vaxtı çatıb. Zəkat ehsan eləmək səxavət eləyir tələb, oruc insanda səbir dəyanət eləyir tələb. Elə bir yoldur bu yol cəsarət eləyir tələb, atın hər şeyin daşın cəsarətin vaxtı çatıb, atın hər şeyin daşın cəsarətin vaxtı çatıb. Eləsin səcdə kim istərsə əgər yüksəlsin, Quran ayəsini eşitsin qoy ürək dincəlsin. Elturan tək namaza cümlə cavanlar gəlsin, dayaxır zamandı haqq ədalətin vaxtı çatıb, dayaxır zamandı haqq ədalətin vaxtı çatıb. Bəsdi keyf eylədiniz ibadətin vaxtı çatıb, bəsdi keyf eylədiniz ibadətin vaxtı çatıb. Çatın vaxtlarında Allah olubdur köməyin, atan da dəstək olub şips olmasın ürəyin. Var Allahın həm imanın yerə dəyməz kürəyin. Elturan day bu düz istiqamətin vaxtı çatıb, Elturan day bu düz istiqamətin vaxtı çatıb. Dəyişib dünyasını tez Hacı Zaməddinə mi, əyibdir Elturanın qəddini ayrılıq qəmi. Həmi Allahına xatir ata nəsiyyətidir həmi, yerinə yetirməlidir əmanətin vaxtı çatıb, yerinə yetirməlidir əmanətin vaxtı çatıb. Bəsdi keyf eylədiniz ibadətin vaxtı çatıb, bəsdi keyf eylədiniz ibadətin vaxtı çatıb. Zikr eləyək bir salavat, bir yaz ki uşaqları həmşə ola sağ salamat. Mehriban ömür sürün, vallah amansızdır həyat. Dərk edin, qəbul edin ki vəhdətin vaxtı çatıb, dərk edin, qəbul edin ki vəhdətin vaxtı çatıb. Bəsdi keyf eylədiniz ibadətin vaxtı çatıb, bəsdi keyf eylədiniz ibadətin vaxtı çatıb.